Gəncədə prospekt və küçələrin asfaltlanması işləri davam edir. Şəhərdə su və kanalizasiya xətlərinin yenilənməsi zamanı qazılan küçələrdən Nərman Nərmanov, eləcə də Gülüstan qəsəbəsində olan ara küçələrdə yol yenilənir. Eni 9 metr, uzunluğu 1 kilometr olan Dədə Qorqud küçəsində isə asfalt örtüyünün alt qatı salınıb. Ərazidə köhnə asfalt örtüyü çıxarılıb, həmçinin paralel olaraq küçənin hərəkət zolağının sağ və sol hissələrində eni 1-2 metr olan piyadaların hərəkət etdiyi səki də asfaltlanır. İşləri Gəncə körpü tikinti açıq səhmdar cəmiyyətinin 20 ağır texnikası, eləcə də 60-a yaxın canlı qüvvəsi həyata keçirir. Küçənin asfaltlanması işi bir həftəyə tam başa çatacaq və paralel olaraq yol kənarları abadlaşdırılır, küçələrin işıqlandırılması üçün müasir sistem quraşdırılır. İsmət Qayıbovda işimiz gedir, su kanalizasiya xəttinin bir dəqiqə hal-hazırda asfaltı qoyulur, yəni su kanalizasiya xəttini. Orada da bir hadisə qoyulubdu bir 500 metrə kimi. Nəriman Nərimanovda da elə bir su kanalizasiya xəttinin üstü qoyulandan sonra alt qatı qoyulur və ondan sonra üst qatı qoyulur. Yəni onlar da onun içində müəyyən yerlərdə elə bir işləmiz gedir. Barlı daşları da qoyulur orada, yəni səki daşları qoyulur, yəni bərbat gündəsə düzəlir, yəni bərpa olunur.